Değerli izleyiciler, Prospekt yolunun kenarında Heydər Əliyev Parkı'nın düz yanında. 9 mərtəbəli yeni tikilmiş binanın gözəl bir mənzil çəkişi təqdim edirik. 9 mərtəbəli binada yerləşir mənzilimiz. Əşyalı şəkildə satılır. Bura mənzilimizin qonaq otağıdır. Super təmir olunub gördüyünüz kimi. Hazır köç yaşa mənzildir. Bütün kanallar daimidir. İnternet xətti də çəkilib, hazır vəziyyətdədir. Burada yerləşir yataq otağı. Yataq otağından eyvana çıxışdır. Baxışı birbaşa baxır Prospekt yoluna və Heydər Əliyev parkına. Çox gözəl iş görülüb həqiqətən də təmir zamanı. Lifli binadır, lifti də işləş vəziyyətdədir. Burada yerləşir samzel, aksesuarlar quraşdırılıb, tam hazırdır. Sol hissədə isə yerləşir mətbəx. Giriş isə hamam tualet, mətbəxin yeri isti döşəmədir. Əmlakçının telefon nömrəsini də videonun üzərində görürsünüz. Zəng vurun, əlaqə saxlayın, gəlin baxın. Sağ olun.